Müğənni Leyla Rəhmova və həyat yoldaşı Zaur Cəlil ayrılıb. Ailə qurduqdan sonra həyat yoldaşı ilə Amerikaya köçən Leyla uzun müddətdir ki, Bakıya qayıdıb. Milli Az axşam açı istinadən bildirir ki, Leyla boşanmaq üçün rəsmi olaraq məhkəməyə müraciət etdiyini açıqlayıb. Bu haqda Rəngarəng Səhər proqramında danışan ifaçı barışmaq istəmədiyini söyləyib. O bildirib ki, həyat yoldaşı onu Azərbaycana valideynlərini ziyarət etməyə gətirib. Hər zamanki kimi məni gətirdi və özü Amerikaya qayıtdı. Aramızda söz söhbət olmuşdu, amma bu cür edəcəyini bilmirdim. Sosial şəbəkədə yazdı ki, ayrılmışıq. Heç cür onunla barışmayacağam. Məhkəməyə də müraciət etmişəm. Qeyd edək ki, Zar evliliyimizin 7-ci ilində ayrılmaq qərarına gəldik. Bu da son, deyə o paylaşımında yazıb. Leyla tamaşaçılara O Səs Türkiyə yarışmasından tanışdır. Leyla və Zar 2016-cı ildə ailə qurub. Müğənninin həyat yoldaşı həm musiqi, həm də idmanla məşğul olur və uzun illərdir xaricdə yaşayır. Leyla da ailə qurduqdan sonra Amerikaya köçüb və sənətdən uzaqlaşıb. Cütlüyün 3 övladı var.